Son illər ölkədə avtomobil yollarının müasirləşdirilməsi, respublika və yerli əhəmiyyətli yolların yenidən qurulması və tikilməsi ilə bağlı davamlı tədbirlər görülür. Etiraf edək ki, əksəriyyətimizdə bu yol təzəcə təmir olunmuşdu, yenisinə nə ehtiyac vardı deyib giləylənirik. Məsələ ondadır ki, hər bir yolun normalar çərçivəsində yük götürmə qabiliyyəti var. Amma təəssüf ki, ağır çəkili nəqliyyat vasitələrinin icazə verilən çəki və kütlə parametrlərinə dair tələbləri pozma hallarına da rast gəlirik. Nəqliyyat vasitələrinin icazə verilən həddən artıq yüklənməsi nəticəsində avtomobil yollarına, yol qurğularına ziyan vurulur. Ən əsası isə digər hərəkət iştirakçıları üçün təhlükəli vəziyyət yaranır. Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Rövşən Tağıyev deyir ki, yay aylarında baş verən qəzaların əsas səbəblərindən biri də budur. Artıq Dövlət Yol Polisi sözü gedən vəziyyətlə bağlı nəzarəti gücləndirir. Son zamanlar ot daşıyan sürücülər otları həddindən artıq çox yığırlar ki, bu da həmin nəqliyyat vasitəsinin aşmasına səbəb ola bilər, hansısa bir külək zamanı və yaxud da manevr etmə zamanı. Eyni zamanda tökülən yüklərin daşınması zamanı örtükdən istifadə etmirlər ki, həmin nəqliyyat vasitəsindən yüklər asfalta tökülür və arxadan gələn nəqliyyat vasitələri üçün böyük bir təhlükə yaradır bu. Eyni zamanda yay aylarında yüklərin həddindən artıq, dəfələrlə artıq, normadan artıq çox belə deyək də, yüklənməsi, yığılması asfalt yol örtüyünə də böyük bir ziyan vurur. Sürücülərin diqqətinə çatdırmaq istəyirik ki, belə qayda pozuntularına yol verdikləri təqdirdə onlar intizam tənbih tədbirləri onlar barəsində görüləcək. Nazirlər Kabinetinin müvafiq qərarı ilə yük parametrlərini aşma hallarının aşkarlanacağı təqdirdə həmin avtomobil dayandırılacaq və onu idarə edən fiziki şəxs 600 manat məbləğində. Yüklərin daşınmasına icazə verən vəzifəli şəxslər isə 1400 manatdan 1700 manata dək məbləğdə cərimə olunacaqlar. Hüquqi şəxslərdə isə bu məbləğ 4000 manatdan 5000 manata dək müəyyənləşdirilib. Biz bu vəziyyətdən çıxış yolunu başqa bir formada tapmalıyıq. Bunun da əsas yolu dəmir yolu nəqliyyatını inkişaf etdirmək, eləcə də hava ilə yükləşmə məsələsini. Məsələn, Cənab Prezident işğaldan azad olunan ərazilərdə çox düzgün və bir hədəf seçdi ki, artıq 3 hava limanının tikintisi yekunlaşmaq üzrədir. Laçında da artıq bu proses gedir. Zəngilan bu il təhvil verilir. Füzuli artıq istifadəyə verilib. Və yəni, bu öz-özlüyündə onu göstərir ki, həmin istiqamətlərdə yolların dağıdılmasından söhbət gedə bilməz. Üstəlik, dəmir yol nəqliyyatı da həmin istiqamətdə inkişaf edir. Düşünürəm ki, digər ərazilərdə də eyni platforma, eyni siyasət yürüdülməlidir. Qeyd eləyək ki, keçən 6 ay ərzində yükdaşınma qaydalarının pozulmasına görə 8000-dən artıq protokol yazılıb. Belura Mikayılı, Cavid Şərifov, Tələsəhər.